Salam əziz tələbələr, biz bugün sizinlə yenidən növbəti dərslərimizdən birində görüşürük. Bizim bugünkü mövzumuz Azərbaycan Respublikasının məhkəmə hakimiyyətidir. Mövzu sizə iki sualdan ibarət şəkildə təqdim olunacaq. Birinci sual Azərbaycan Respublikasının məhkəmələri və onların fəaliyyəti, ikinci sual hakimlərin hüquqi statusu ilə bağlıdır. Birinci sualın izahatına başlayaq. Uşaqlar, biz bundan əvvəlki dərslərimizdə Azərbaycan Respublikası Konstitusiyasının 7-ci maddəsini izah edərkən dedik. Azərbaycan dövləti demokratik, hüquqi, dünyəvi və unitar respublikadır. Həmin maddənin 2-ci bəndinə görə Azərbaycan dövləti daxili məsələlərdə yalnız hüquqlu, xarici məsələlərdə Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdən irəli gələn müddalarla məhdudlaşır. 7-ci maddənin müvafiq 3-cü bəndində isə deyilir. Azərbaycan Respublikasında dövlət hakimiyyəti hakimiyyətlərin bölünməsi prinsipi əsasında təşkil olunur. Yəni, qanunvericilik hakimiyyətini Azərbaycan Respublikasının Milli Məclisi həyata keçirir. İcra hakimiyyəti Azərbaycan Respublikasının prezidentinə mənsubdur. Məhkəmə hakimiyyətini Azərbaycan Respublikasının məhkəmələri həyata keçirir. Gördüyümüz kimi, məhkəmə hakimiyyəti dövlət hakimiyyətinin çox mühüm tərkib hissəsindən biridir. Çünki məhkəmə hakimiyyəti insan və vətəndaşın hüquq və azadlıqlarını müdafiə edən, hüquq qaydasını cinayət və digər hüquq pozmalardan mühafizə edən və dövlət orqanlarının fəaliyyətini hüquqi çərçivədən kənara çıxmasına nəzarət edən dövlət hakimiyyətinin mühüm tərkib hissəsidir, mühüm qollarından biridir. Məhkəmə hakimiyyətinin statusu Azərbaycan Respublikası Konstitusiyasının 7-ci fəsli, yəni 125 və 133-cü maddələrində verilmişdir. Həmçinin məhkəmələr və hakimlər haqqında 1997-ci il 10 iyun tarixli qanun, Konstitusiya məhkəməsi haqqında 2003-cü il 23 dekabr tarixli qanun və digər qanunvericilik aktları ilə tənzimlənir. Beləliklə, Azərbaycan Respublikası Konstitusiyasının 125-ci maddəsinə müraciət edək. Həmin maddənin 1-ci bəndi də deyilir. Azərbaycan Respublikasının məhkəmələri məhkəmə hakimiyyətini, ədalət mühakimiyyətini həyata keçirmək yolu ilə təşkil edirlər. Ədalət mühakimiyyətinin mahiyyətini bilmək üçün mən sizə onun bir neçə prinsiplərini izah edim. Məsələn, ədalət mühakiməsinin çox mühüm prinsiplərindən biri hamının qanun və məhkəmə qarşısında bərabərliyi prinsipidir. Əslində, uşaqlar, bu norma öz mənbəyini Azərbaycan Respublikası Konstitusiyasının bərabərlik hüququ adlanan 25-ci maddəsindən götürülmüşdür. Yəni, Azərbaycan Respublikasının məhkəmələri ədalət mühakiməsini həyata keçirərkən irqindən, etnik mənsubiyyətindən, dilindən, dinindən, cinsindən, əqidəsindən, siyasi partiyalara, həmkarlar ittifaqına və digər ictimai birliklərə üzv olmasından, əmlak vəziyyətindən asılı olmayaraq hamının qanun və məhkəmə qarşısında bərabərlik prinsipini rəhbər tutur və bu prinsipi təmin edir. Həmçinin ədalət mühakiməsinin mühüm prinsiplərindən biri hakimlərin müstəqilliyidir. Yəni, ədalət mühakiməsi hakimlərin müstəqilliyini təmin etməklə onlardan qanuna uyğun, qərəzsiz və ədalətli qərarların çıxarılmasını tələb edir. Ədalət mühakiməsinin mühüm prinsiplərindən biri də məhkəmə icraatından müdaxilənin yol verilməzliyidir. Yəni, hər hansı bir şəxs tərəfindən, hər hansı bir səbəbdən bilavasitə dolayı yolla məhkəmə icraatına müdaxilə etmək yol verilməzdir. Əks halda məsuliyyətə səbəb olacaqdır. Ədalət mühakiməsinin mühüm prinsiplərindən biri də məhkəmə müdafiə hüququnun təmin olunmasıdır. Yəni, Azərbaycan Respublikası vətəndaşları, Azərbaycan Respublikası ərazisində yaşayan xarici dövlətlərin vətəndaşları və vətəndaşlıq olmayan şəxslərin bu konstitusiya ilə nəzərdə tutulmuş hüquq və azadlıqları, həmçinin hüquqi şəxslərin qanuni mənafiləri məhkəmə icraatının istənilən mərhələsində müdafiə olunur. Hamının məhkəmədə yüksək keyfiyyətli müdafiə hüququndan istifadə etmək hüququ var və bu norma Azərbaycan Respublikası Konstitusiyasının 61-ci maddəsinin müvafiq 1-ci bəndində verilmişdir. Həmin bənddə göstərilir ki, hamının yüksək keyfiyyətli müdafiə hüququ əldə etmək hüququ var, müdafiə hüququndan istifadə etmək hüququ var və həmin normanın 2-ci bəndi də deyilir ki, qanunu nəzərdə tutulmuş hallarda müdafiə hüququ dövlət hesabına ödənişsiz təmin olunur. Ədalət mühakiməsinin mühüm prinsiplərindən biri də təqsirsizlik prezumpsiyasının təmin olunmasıdır. Yəni, Azərbaycan Respublikası Konstitusiyasının 73-cü maddəsində göstərilir ki, heç kim barəsində məhkəmənin hökmü olmadan cinayət etməkdə təqsirkar hesab edilə bilməz. Və Azərbaycan Respublikası məhkəmələri də öz fəaliyyətlərini həyata keçirərkən, məhkəmə hakimiyyətini həyata keçirərkən bu prinsipi rəhbər tuturlar. Yadda saxlamaq lazımdır ki, bir qayda olaraq məhkəmə icraatı açıq aparılır. Lakin dövlət, peşə və kommersiya sirrinin yayılmasını güman etməyə imkan verən halların aradan qaldırılması məqsədilə və ailə və şəxsi sirrin yayılmasının qarşısını almaq məqsədilə məhkəmə icraatı qapalı keçirilə bilər.
Beləliklə, Azərbaycan Respublikasında məhkəmə hakimiyyəti yalnız ədalət mühakiməsinin təmin edilməsinə və qanunda nəzərdə tutulmuş hallarda və qaydada məhkəmə nəzarətinin həyata keçirilməsinə yönəlmişdir və bu istiqamətdə fəaliyyət göstərir. Azərbaycan Respublikasında məhkəmə hakimiyyətində məhkəmələr həyata keçirilir. Lakin 125-ci maddənin 6-cı bəndində göstərilir ki, Azərbaycan Respublikasında məhkəmə hakimiyyəti səlahiyyətinin dəyişdirilməsi məqsədi ilə müəyyən olunmamış hüquqi üsulların tətbiq edilməsi fövqəladə məhkəmələrin və xarici dövlətlərin bu qanunda nəzərdə tutulmayan məhkəmələrin yaradılması yol verilməzdir. Bəs görək Azərbaycan Respublikasının hansı məhkəmə orqanları fəaliyyət göstərir? Azərbaycan Respublikasında Konstitusiya nəzarətini həyata keçirən Konstitusiya Məhkəməsi və Ümumi və İxtisaslaşmış Məhkəmələr fəaliyyət göstərirlər. Ümumi və İxtisaslaşmış Məhkəmələrə biz Ali Məhkəmə, Apellyasiya Məhkəməsi, Kommersiya Məhkəməsini, İnzibati Məhkəməni, Hərbi Məhkəmələri, Ağır Cinayətlər Dairə İşlər üzrə məhkəmələri, həmçinin rayon şəhər məhkəmələrini və s. misal göstərə bilərik. Konstitusiya Məhkəməsi Azərbaycan Respublikasının konstitusiya nəzarətini həyata keçirən çox mühüm yuxarı məhkəmə orqanıdır. Konstitusiya Məhkəməsi ölkəmizdə 1998-ci il 14 iyul tarixindən fəaliyyət göstərir. Bu məhkəmənin statusu Azərbaycan Respublikası Konstitusiyasının 130-cu maddəsi və bayaq qeyd etdiyim kimi 23 dekabr 2003-cü ildə qəbul edilmiş Konstitusiya Məhkəməsi haqqında qanun və digər qanunverici aktlarla nizamlanır. Azərbaycan Respublikası Konstitusiyasının 130-cu maddəsinin 1-ci bəndində göstərilir. Azərbaycan Respublikasının Konstitusiya Məhkəməsi 9 hakimdən ibarət tərkibdə fəaliyyət göstərir. Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin hakimləri Azərbaycan Respublikası Prezidentinin təqdimatı ilə Azərbaycan Respublikası Milli Məclisi tərəfindən təyin olunur. Yada saxlamaq lazımdır ki, 7 hakim səlahiyyətə təsdiq olunarsa Konstitusiya Məhkəməsinin ilk iclası keçirilə bilər və yaxud Konstitusiya Məhkəməsi fəaliyyətə başlayır. Konstitusiya Məhkəməsi öz fəaliyyətini həyata keçirərkən iki istiqamətdə öz fəaliyyətini müəyyənləşdirir. Birinci, Konstitusiya nəzarəti forması, icraatı formasında, ikincisi, xüsusi icraat qaydasında formasında. Yəni, Konstitusiya nəzarəti icraatında Konstitusiya Məhkəməsi aşağıdakı məsələləri həll edir. Azərbaycan Respublikası Milli Məclisinin, Azərbaycan Respublikası Prezidentinin, Azərbaycan Respublikası Nazirlər Kabinetinin, Azərbaycan Respublikası Prokurorluğunun, Azərbaycan Respublikası Ali Məhkəməsinin və Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sorğuları əsasında aşağıdakı məsələləri həll edir. Azərbaycan Respublikası Milli Məclisi qanunlarının, Azərbaycan Respublikası Prezidentinin fərman və sərəncamlarının, Azərbaycan Respublikası Nazirlər Kabinetinin qərar və sərəncamlarının, Azərbaycan Respublikası Milli Məclisi qərarlarının, Azərbaycan Respublikasının Mərkəzi İcra Hakimiyyəti orqanlarının qəbul etdiyi normativ hüquqi aktların konstitusiya uyğunluğunu yoxlayır. Həmçinin Azərbaycan Respublikası Prezidenti fərmanlarının, Nazirlər Kabinetinin qərarlarının, Mərkəzi İcra Hakimiyyəti orqanlarının qəbul etdiyi normativ hüquqi aktların qanunlara uyğunluğunu yoxlayır. Həmçinin Nazirlər Kabineti qərarlarının, Mərkəzi İcra Hakimiyyəti orqanının qəbul etdiyi normativ hüquqi aktların Prezident fərmanlarına uyğunluğunu yoxlayır. Həmçinin Azərbaycan dövlətinin qüvvəyə minməmiş dövlətlərarası müqavilələrinin konstitusiya uyğunluğunu yoxlayır, hökumətlərarası müqavilələrin isə konstitusiya və qanunlara uyğunluğunu yoxlayır. Eyni zamanda Azərbaycan Respublikası Ali Məhkəməsi qəbul etdiyi qərarların qanunda nəzərdə tutulmuş hallarda konstitusiya və qanunlara uyğunluğunu yoxlayır. Həmçinin Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi dövlət hakimiyyət strukturuna aid olan qanunverici, icra və məhkəmə hakimiyyəti orqanlarının səlahiyyət bölgüsü ilə əlaqədar yaranan mübahisələrini baxır və onları həll edir. Azərbaycan Respublikası Konstitusiya Məhkəməsinin xüsusi icraat qaydasında həll etdiyi məsələlər aşağıdakılara aiddir. İlk olaraq Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi Azərbaycan Respublikasının konstitusiyasını və qanunlarını şərh edir. Həmçinin Azərbaycan Respublikası Milli Məclisinin seçkilərinin nəticələrini yoxlar və təsdiq edir. Azərbaycan Respublikası Prezidenti səhhətinə görə öz vəzifəsini icra edə bilmədikdə bununla əlaqədar Milli Məclisin müraciəti əsasında işlərin icraatını həll edir. Azərbaycan Respublikası Prezidentinin istifa ərizəsi ilə əlaqədar işlərin icraatı ilə bağlı məsələləri həll edir. Azərbaycan Respublikası Prezidentinin vəzifədən kənarlaşdırılması ilə əlaqədar yaranan işlərin icraatı ilə bağlı məsələləri həll edir. Azərbaycan Respublikası Milli Məclisinin ilk iclasının keçirilmə tarixini
müəyyən edir, bununla əlaqədar işlərin icraatını həyata keçirir. Həmçinin Azərbaycan Respublikası Konstitusiyasının mətnində dəyişikliklə bağlı Azərbaycan Respublikası Milli Məclisinin Azərbaycan Respublikası Prezidentinin təşəbbüsü ilə əlaqədar Konstitusiya Məhkəməsinin çıxarmalı olduğu rəylə bağlı məsələlərlə əlaqədar işlərin icraatını həyata keçirir. Azərbaycan Respublikası Konstitusiya Məhkəməsi qanunların aliliyini təmin edən ədalət mühakiməsini və insan və vətəndaşın hüquq və azadlıqlarını qoruyan, müdafiə edən çox mühüm yuxarı Konstitusiya Ədalət Mühakiməsi orqanıdır. Konstitusiya Məhkəməsi öz fəaliyyətini həyata keçirən zaman qərarlar qəbul edir. Bu qərarlar bütün ölkə ərazisində məcburi qüvvəyə malikdir və qərarlar dərc olmalıdır. Azərbaycan Respublikası Konstitusiyasının 131-ci maddəsində isə Azərbaycan Respublikasının Ali Məhkəməsinin statusu verilmişdir. Həmin maddədə göstərilir. Azərbaycan Respublikasının Ali Məhkəməsi ümumi və ixtisaslaşmış məhkəmələrin səlahiyyətinə dair icraat üzrə, yəni mülki, cinayət və digər işlər üzrə ali instansiya orqanıdır. Bu orqan kasasiya qaydasında ədalət mühakiməsini həyata keçirir, həmçinin məhkəmə praktikasına dair müəyyən izahatlar verir. Azərbaycan Respublikasının Ali Məhkəməsinin hakimləri Azərbaycan Respublikası Prezidentinin təqdimatı ilə Milli Məclis tərəfindən təyin olunur. Azərbaycan Respublikasının Ali Məhkəməsinin qərarları dərc edilməlidir. Azərbaycan Respublikası Konstitusiyasının 132-ci maddəsində isə Azərbaycan Respublikasının Apellyasiya Məhkəməsinin statusu verilmişdir. Həmin maddədə göstərilir ki, Azərbaycan Respublikasının Apellyasiya Məhkəməsi öz səlahiyyətinə dair işlər üzrə yuxarı instansiya məhkəməsidir. Bu məhkəmənin hakimləri də Azərbaycan Respublikası Prezidentinin təqdimatı ilə Azərbaycan Respublikası Milli Məclisi tərəfindən təyin olunur. Yadda saxlamaq lazımdır ki, işlərə məhkəmələrdə birinci instansiya, apellyasiya və kasasiya instansiyalarında baxılır. Adətən birinci instansiya məhkəmələrində hakimlər işlərə tək başına və yaxud 3 hakimdən ibarət tərkibdə baxılır. Lakin apellyasiya və kasasiya instansiya mərhələlərində hakimlər 3 hakimdən ibarət tərkibdə işlərə baxırlar və məhkəmə proseslərinin bütün gedişatının prosesinin protokolu tərtib olunur. Biz bilirik ki, Azərbaycan Respublikasının prezidenti Azərbaycan Respublikasının məhkəmə hakimiyyəti müstəqilliyinin təminatçısıdır. Yəni, Azərbaycan Respublikası Konstitusiyasının 8-ci maddəsinin müvafiq 4-cü bəndində göstərilir ki, Azərbaycan Respublikasının dövlət başçısı, Azərbaycan Respublikasının prezidenti məhkəmə hakimiyyəti müstəqilliyinin təminatçısıdır. Bu baxımdan ölkə başçımız Cənab İlham Əliyev məhkəmə hakimiyyətini dövlət hakimiyyəti çox mühüm tərkib hissəsi kimi qəbul edir və məhkəmə hakimiyyətinin müasir dünya standartlarına cavab verməsi üçün çox mühüm addımlar atır. Məsələn, 2014-cü il 13 fevral tarixində qəbul edilmiş Azərbaycan Respublikası Prezidenti tərəfindən imzalanmış sərəncam elektron məhkəmə sisteminin yaradılması ilə bağlıdır və bu Azərbaycan Prezidentinin məhkəmə hakimiyyəti üçün etdiyi, məhkəmə hakimiyyəti üçün nəzərdə tutduğu çox mühüm addımlardan biridir. Elektron məhkəmə sisteminin yaradılmasında məqsəd Azərbaycan Respublikasının məhkəmə hakimiyyətini dünya standartlarına uyğun səviyyə qaldırmaq, həmçinin qanunun aliliyini, ədalət mühakiməsinin şəffaflığını, insan və vətəndaşın hüquq və azadlıqlarının təminatının ən yüksək modelini hazırlamaq və yaratmaqdan ibarətdir. Çox sevindirici haldır ki, bugün Azərbaycan məhkəmələrinin təxminən 61%-dən çoxu artıq elektron məhkəmə sistemi şəklində fəaliyyət göstərirlər. Bizim mövzumuzun ikinci sualı hakimlərin hüquqi statusu ilə bağlıdır. Bəs görək, hakimlər Azərbaycan Respublikası məhkəmələrinin hakimi olmaq üçün tələblər nədir? Konstitusiyamızın 126-cı maddəsinin birinci bəndində göstərilir. Seçkidə iştirak etmə hüququna malik olan ali hüquq təhsilli və hüquqşünaslıq ixtisası üzrə 5 ildən artıq müddətə işləyən Azərbaycan Respublikası vətəndaşı hakim ola bilər. Həmin maddənin ikinci bəndində isə deyilir: hakimlər seçkili və başqa təyinatlı vəzifəyə seçilə bilməzlər. Həmçinin onlar siyasi fəaliyyətlə məşğul ola bilməz, siyasi partiyalara üzv ola bilməzlər. Eyni zamanda onlar elmi, pedaqoji, yaradıcılıq fəaliyyəti istisna olmaqla digər ödənişli fəaliyyətlə məşğul ola bilməzlər, sahibkarlıq, kommersiya fəaliyyəti ilə də həmçinin məşğul ola bilməzlər. Bundan başqa hakim seçilmiş şəxs vəzifə maaşından və elmi pedaqoji yaradıcılıq fəaliyyətinə görə aldığı vəsaitdən başqa digər məvacib ala bilməzlər.
Konstitusiyamızın 127-ci maddəsinin 1-ci bəndində isə göstərilir hakimlər müstəqildirlər. Yəni onlar konstitusiya və qanunlara tabidirlər. Həmçinin səlahiyyət müddəti ərzində dəyişilməzlər. Konstitusiyamızın 128-ci maddəsində isə deyilir. Azərbaycan Respublikasından hakimləri toxunulmazdır. Yəni bu deməkdir ki, hakim cinayət başında yaxalanma halından başqa cinayət məsuliyyətinə cəlb edilə bilməz, tutula bilməz, barəsində məhkəmə qaydasında inzibati tənbih tədbirləri tətbiq edilə bilməz, axtarışa məruz qala bilməz, şəxsi müayinə edilə bilməz. Əgər hakim cinayət törədərsə, bu zaman onun vəzifədən kənarlaşdırılması məsələsi Konstitusiyamızın 128-ci maddəsinin müvafiq 4 və 5-ci bəndlərində verilmişdir. Məsələn, 4-cü bəndə, 128-ci maddənin 4-cü bəndində göstərilir. Hakimin vəzifədən kənarlaşdırılması təşəbbüsü ilə Azərbaycan Respublikasının prezidenti Azərbaycan Respublikası Ali Məhkəməsinin rəyi əsasında Milli Məclisə müraciət edir. Və bu rəy, müvafiq rəy Ali Məhkəmənin Azərbaycan Respublikası Prezidentinin sorğusundan 30 gün ərzində təqdim olunmalıdır. Əgər hakim Konstitusiya Məhkəməsi, Apellyasiya Məhkəməsi, Ali Məhkəmənin hakimidirsə, onun vəzifədən kənarlaşdırılması ilə bağlı Azərbaycan Respublikası Milli Məclisində 83 deputatın səs çoxluğu ilə qərar qəbul edilməlidir. Digər hakimlər üçün isə həmin qərarın qəbul edilməsi üçün 63 deputatın səs çoxluğu lazımdır. Bugünkü gündə, yəni müasir vaxtda Azərbaycan Respublikasında hakimlər vəzifəyə təyin olunurlar. Lakin bu təyinat körtəbi xarakter daşımır. Yəni onlar bir neçə mərhələli imtahandan keçirlər. İlk təyinat üçün nəzərdə tutulmuş müddət 3 ildir. Bu müddət ərzində hakimlər müəyyən kurslara cəlb olunurlar və onların fəaliyyətləri sonda qiymətləndirilir. Həmin qiymətləndirmə nəticəsində onların fəaliyyətində peşəkar çatışmazlıq faktları aşkar edilməzsə, Məhkəmə Hüquq Şurası tərəfindən hakimlərin fəaliyyəti son yaş həddinə qədər uzadılır. Bu yaş həddi Konstitusiya Məhkəməsinin hakimləri üçün 68, qalan məhkəmələrin hakimləri üçün 66 yaşdır. Lakin onların fəaliyyətin qiymətləndirilməsi zamanı peşəkar çatışmazlıq faktı aşkar edilərsə, bu onların səlahiyyət müddəti Məhkəmə Hüquq Şurası tərəfindən uzadılmayacaqdır. Yadda saxlamaq lazımdır ki, Azərbaycan Respublikasında məhkəmə hakimiyyəti Azərbaycan Respublikasının konstitusiyasına, Azərbaycan Respublikasının qanunlarına, Azərbaycan Respublikasının digər qanunvericilik aktlarına və Azərbaycan Respublikasının tərəfdar çıxdığı beynəlxalq müqavilələrdən irəli gələn müddalara əsasən müəyyənləşir və bunlar əsasında tənzimlənir. Bizim bugünkü mövzumuz bu qədər. Mən güman edirəm ki, mövzu sizin üçün maraqlı olacaq və mövzu ilə bağlı suallarınızı mənə yollayacaqsınız. Sağ olun, növbəti dərsdə görüşənədək.